Bəhram Bağırzadənin vəziyyəti əvvəlki günlərə baxanda daha yaxşıdır. Lakin hələ də aparata qoşuludur. Bu sözlər əməkdar artist Bəhram Bağırzadənin həyat yoldaşı Şəhla Bağırzadə deyib. Şəhla Bağırzadə bildirib ki, aktyorun huşu üstündədir. Dünən həkimlərin köməyi ilə bir qədər oturub. Lakin hələ də aparata qoşulu olduğu üçün danışa bilmir. O, Bəhram Bağırzadənin nə zaman reanimasiyadan palataya köçürüləcəyini bilmədiyini vurğuluyub. Bu barədə həkimlər heç bir proqnoz vermirlər. Sadəcə gözləmək lazımdır. Əsas odur ki, Bəhramın səhhətində irəliləyiş var. Yaxşıdır. İnşallah daha da yaxşı olacağını gözləyirik.